salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Erməni təxribatı davam edir. Ordumuzun mövqeləri yenə atəşə tutuldu. Azərbaycanla İran arasında bəzi mövcud problemlərin həlli məsələləri müzakirə edildi. Hər iki ölkənin xarici işlər nazirləri arasında telefon danışığı oldu. Ukrayna ordusu Zaporojye'de əks hücum əməliyyatına keçdi. Rəsmi Kiyev cəbhənin bəzi istiqamətlərində uğur əldə etdiklərini açıqladı. Rusiyanın Su-27 qırıcısı təqib edildi. Birləşmiş Krallığın hərbi hava qüvvələri insidentlə bağlı məlumat yaydı. İndi isə daha ətraflı. İyunun 8-i saat 11:25-dən 18:40-a kimi Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri, ordumuzun Füzuli, Xocalı və Şuşa rayonları istiqamətlərində yerləşən mövqələrini fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında ordumuzun Ağdam, Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonları istiqamətlərində yerləşən mövqələrinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Xarici İşlər Naziri Ceyhun Bayramovla İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan arasında telefon danışığı olub. Xarici İşlər Nazirliyindən verilən məlumata görə, telefon danışığı zamanı Azərbaycanla İran arasında münasibətlərin cari vəziyyəti, bəzi mövcud problemlər və onların həlli məsələləri müzakirə edilib. Qeyd olunan istiqamətlərdə iki ölkənin aidiyyatı qurumları arasında danışıqların və qarşılıqlı təmasların davam etdirilməsinə dair razılıq ifadə olunub. Telefon danışığı zamanı həmçinin bir sıra regional məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. Yaxın vaxtlarda Parisin köməyi və rəsmi icazəsi ilə Hindistanın Trayan özüyeriyən artilleriya sistemlərinin Ermənistana çatdırılmasına başlanılacaq. Bu barədə Kalibir Telegram kanalı Fransadakı erməni diaspora ilə geniş əlaqələri olan insiderə istinadən məlumat yayıb. Maraqlıdır. Danışıqlar masasında özünü israrla vasitəçi kimi göstərmək niyyəti güdən rəsmi Parisin bu addımlarının arxasında nələr var? Söhbət Nexter Systems və yerli Hindistan tərəfdaş şirkətlərinin iştirakı ilə istehsal edilən Sezar özüyeriyən artilleriya sistemlərinin Hind analoğundan gedir. Hazırda sifariş edilən artilleriya qurğularının sayı ilə bağlı dəqiq məlumat olmasa da, məlumdur ki, Fransanın erməni diasporu Parisin hərbi siyasi rəhbərliyinin və şəxsən Prezident Emmanuel Macronun birbaşa siyasi razılığı ilə maliyyələşməni öz üzərinə götürüb. O Fransa ki, Azərbaycan-Ermənistan nizamlanma məsələsində hər vəclə özünü vasitəçi qismində təqdim etməyə çalışır. 44 günlük müharibənin nəticəsi həm də Fransanın Cənubi Qafqazdakı planlarını pozurdu. Fransa indiki şəraitdə münaqişəli vəziyyətin, konfliktin, ziddiyyətlərin dərinləşməsində maraqlı görünür. Sülh yöndən sərgilədiyi mövqe isə, daha doğrusu vasitəçi kimi iştirak etməyəcəkləri isə əslində Ermənistanın yanında yer almaqdan və danışıqlar prosesində Azərbaycana təzyiq göstərməkdən ibarətdir. Razılaşmanın icrasını gizlətmək üçün 155 mm kalibrli silahların birbaşa uçuşlarla deyil, əvvəlcə son dövrlər Azərbaycana qarşı destruktiv siyasət yürüdən İrana, daha sonra isə quru yolla Ermənistana çatdırılması planlaşdırılır. İran xüsusilə vətən müharibəsindən sonra görür ki, yeni reallıqlarla barışmaq istəmir və Azərbaycana qarşı bütün təxribatlarda, bütün əlindən nə formada gəlir ki, ziyan vurmağa çalışır. Biz vətən müharibəsi gedən devirdə video kadrları gördük ki, necə Rusiyadan gətirilən silah İran vasitəsilə Ermənistana daşınırdı. Orada bizim soydaşlarımızın konkret etiraz aksiyaları oldu. Və bu etiraz aksiyalarına görə həmin soydaşlarımızın içərisində hələ də həbsdə olanlar var. Hazırda Ermənistan Cənubi Qafqazda müxtəlif qüvvələrin maraqlarının toqquşduğu bir məkana çevrilməkdədir. Orada müxtəlif ölkələrin hərbi kontingent və qrupların yerləşməsi isə
Əslində ölkə rəhbərliyinin özünün də iradəsizliyindən, eyni zamanda Azərbaycanla nizamlanma prosesi ilə bağlı konkret baxış bucağına malik olmamasından xəbər verir. Belə bir məqamda isə rəsmi İrəvanın Arşın Mal olan filmindəki baş rol ifaçısı əskərlə müqayisə etmək tam yerinə düşər. Ona mən sənə demirəm oxu, ona nə baxsın ona? Eşitmirsən deyirəm kəs səsini. Sən öləsən, çaxaram gülləni. Hünərim var, bir doku doldurum beynimi. Süleyman Həmidov, Səfər Nəzirov, İTV Xəbər. Vətən müharibəsindən sonra işğaldan azad olunan ərazilərdə çaylardan götürülən nümunə ilə Araz çayına tökülən Oxçuçayın qəsdən çirkləndirildiyi üzə çıxdı. Üstəlik Oxçuçay işğaldan azad olunan ərazilərdə bilərəkdən çirkləndirilən yeganə çay deyil. İndi ermənilər Amerika Birləşmiş Ştatlarının dəstəyi ilə Araz çayının sahilində yerləşən kənddə zavodun tikintisinə başlayıblar. Məsələyə hüquqi qiymət veriləcəyimi? Ermənilər bir müddətdə Araz çayının sahilində yerləşən Arazdəyən kəndində 70 milyon dollar sərmayəsi olan metallurgiya zavodunun tikintisinə başlayıb. Süzgidən zavod Amerika Birləşmiş Ştatlarının dəstəyi ilə ərsəyə gətirilir. İndi sual verəcəksiniz ki, Birləşmiş Ştatların sərmayə qoyduğu, üstəlik Ermənistana xeyir verəcək zavod haqqında məlumatlar bizim nəyimizə lazımdır? Məsələ burasındadır ki, kimlərinsə cibinə xeyri olacaq zavod Azərbaycanın, ətraf ölkələrin ilə Ermənistanın özünün belə ekosisteminə təhlükəlidir. Üstəlik bu Azərbaycanın içməli su ilə təminatında böyük olan Malik Araz çayının sahilində tikilirsə. Yaxın gələcəkdə Araz çayının çirkləndirilməsini seyredə bilərik və əlbəttə ki, Araz çayı Azərbaycanın su təchizatı və su təhlükəsizliyində mühüm rol oynadığına görə Azərbaycan onsuz da məlumdur ki, içməli su və şirin su sahibindən əziyyət çəkən Cənubi Qafqazın ilk dövlətidir və bu kontekstdə Ermənistanın buna daha da böyük zərbə vurması əlbəttə ki, Azərbaycan tərəfindən Azərbaycanın vətəndaş cəmiyyəti üzrə tərəfindən etiraza qarşılanır. Azərbaycan tərəfi ilə razılaşdırmadan sərhəddə belə bir müəssisənin tikintisi transsərhəd kontekstində ətraf mühitə təsirin qiymətləndirilməsi haqqında 1991-ci il ESPO konvensiyasının kobud şəkildə pozulmasıdır. Azərbaycanda fəaliyyət göstərən ekoteşkilatların məsələyə qarşı bəyanatında belə deyilir. Tikinti ilə əlaqədar qiymətləndirmə sənədinə qonşu dövlət olan Azərbaycanın müvafiq qurumları baxmalı. Eyni zamanda bölgəyə yaxın yaşayan azərbaycanlıların rəyi nəzərə alınmalıdır. İstifadə elədiyimiz Araz çayıdır. Sonra Araz çayı da eyni zamanda gəlir Kür çayına birləşir və bilin ki, o istiqamətdə, o ərazilərdə nə qədər rayonlarımızı zəhərləməyə başlayırlar. Yəni oradakı zəhərləməyə deyəndə oradakı o əkin sahələrimizi zəhərləyirlər onlar. Biz isə bildiyimiz kimi ən çox Aran bölgələrindən biz qidalanırıq da. Bizim kənd təsərrüfatımız ən çox o istiqamətdə gəlir. Bu isə bizim, bu ən böyük təhlükə bizim qida təhlükəsizliyimizə gətirib çıxardacaq. Qeyd edək ki, bəyanatı Azərbaycanda fəaliyyət göstərən 25 ekotəşkilat yayıb. Onlar müvafiq təşkilatlara müraciət edərək onları bu faktda göz yummamağa və Ermənistanın növbəti ekoloji terror həyata keçirməsinin qarşısını almağa çağırıb. Nərmin Kərim, Atababa Vəliyev, İlqar Abdullayev, İTV Xəbər. Prezident Rəcəb Tayyib Ərdoğanın sədirliyi ilə Türkiyə Milli Təhlükəsizlik Şurasının iclası keçirilib. İclasda Prezidentin köməkçisi Cevdet Yılmaz, Ədliyyə Naziri Yılmaz Tunç, Xarici İşlər Naziri Hakan Fidan, Milli Müdafiə Naziri Yaşar Gülər və digərləri iştirak ediblər. İclasdan sonra Milli Təhlükəsizlik Şurasının rəsmi açıqlaması yayılıb. Sənəddə qeyd olunub ki, Ankara, Azərbaycan və Ermənistan arasında sülh prosesini alqışlayır. Türkiyə, Qafqaz regionunda uzun müddətli sabitliyə gətirib çıxaracaq sülh müqaviləsinin tez bir zamanda imzalanmasını istəyir. Sənəddə digər mövzular da öz əksini tapıb. Bildirilib ki, Türkiyə həm ölkə daxilində, həm də xaricdə terror təşkilatlarına qarşı mübarizəni davam etdirəcək. Zaman-zaman aldadılan həmvətənlərimizin IŞİD sıralarına qoşulduğunu, döyüşmək üçün müxtəlif yollarla Suriyaya, İraqa getdiyindən xəbər alırıq. Yaxşı həyat vədinə aldanıb isti ocağını terror yuvasından dəyişənlərə, bəzən isə özləri ilə birlikdə ailəsini də bu qorxunç həyata məhkum edənlərə rast gəlirik. 2014-cü il. Sonu görünməyən müharibə. Qafqaz. Minlərlə insan həlak oldu, milyonlarla adam qaçqın düşdü. Sayını bilmədiyimiz qədər uşaq nə baş verdiyindən və gələcəyindən xəbərsiz bir şəkildə öldü, ya da ata-ana sevgisindən məhrum oldu. Bakıdan Türkiyəyə getmişik.
Türkiye'de ben evlenmişim, yoldaşımla bir yerde İrak'a gitmişim. Ben onunla evlenende haberim yok idi. Yani ne dedim, bizim İrak'a gideceğimizi bilmiyordum. Sonradan o dedi ki mesela orada yaşayış şartları daha uygundu buradan. Bəzən isə valideynlərin onları gözləyən dəhşətlərin fərqinə varmadan uşaqlarını da bu ağlısız savaşın qurbanına çevirdiklərinin şahid oluruq. Sücretimizin qəhrəmanları kimi. 2017-də təslim olduğumuz zaman bizi Çünməyə gətirdi. Anama hökum verdi, mən də hökum verdim. Qeyd edək ki, İraqdan gətirilən soydaşlarımız, IŞİD-in cəngindən xilas olunanlar barədə reportaja ITV Xəbərin saat 20 buraxılışında baxa bilərsiniz. Birləşmiş Krallıq və İsveç qırıcıları Rusiyanın Su-27 qırıcısı və onu müşayiət edən İL-20 kəşfiyyat təyyarəsini təqib edib. Bu barədə Birləşmiş Krallığın Hərbi Hava Qüvvələri məlumat yayıb. Bildirilib ki, Rusiya təyyarələri İsveç hava məkanına yaxın uçub. Təyyarələr ölkənin hava məkanını keçməsə də beynəlxalq standartlara uyğun olmayaraq hərəkət edib. Avropa İttifaqına daxil olan 20 ölkənin ümumi daxili məhsulu artıq 6 aydır 0,1% azalır. Bu hal, iqtisadi artım tempinin zəifləməsi, istehsalın aşağı düşməsi Avrozonada koronavirus pandemiyasından sonra ilk dəfə yaşanıb. Bu, Rusiya-Ukrayna müharibəsi fonunda enerji qiymətləri ilə bağlı yaranan vəziyyətlə izah olunur. Ümumilikdə, resesiya Avrozonanın 20 ölkəsindən 7-sinə təsir edib. Avropa İttifaqının Ədliyyə və Daxili İşlər Nazirləri miqrasiya ilə bağlı mühüm razılaşmalar əldə edib. Görüş iştirakçıları həmrəylik mexanizminin yaradılması təklifini dəstəkləyiblər. Beləliklə, Avropa İttifaqına daxil olan hər bir ölkəyə qaçqın qəbul etmək əvəzinə ümumi fonda 20 min avro ödəmək hüququ veriləcək. Bu ideya 2020-ci ildə Avropa Komissiyası tərəfindən ən çox miqrant və qaçqın qəbul edən sahilyanı ölkələrə kömək məqsədi ilə irəli sürülüb. Bu ölkələr arasında ən kütləvi miqrant axını ilə üzləşən İtaliya da var. Qaçqın qəbul etmək istəməyən ölkələrin ödədiyi 20 min avro miqrantların sığınacaq ərizəsinə baxılmasına, saxlanılmasına və başqa yerə köçürülməsinə ayrılacaq. Peruda denge virusu səbəbindən ölənlərin sayı 201-ə çatıb. Ölkənin Səhiyyə Nazirliyinin hesabatına əsasən, ümumilikdə il ərzində 130.826 virusa yoluxma halı aşkarlanıb. Qeyd edək ki, denge virusuna daha çox tropik və subtropik regionlarda rast gəlinir. Xəstəliyin əlamətləri yüksək temperatur, ürək bulanma, səpki, baş və bel ağrısıdır. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Efirimizi isə həmkarım Elnur Əliyev İTV İdmanla davam etdirir. Elnur, hər vaxtınız xeyir olsun. Salam Murad. Buyurun, söz sizdədir. Təşəkkürlər.